Qarın yağması bir sıra bölgelerde fəsadlar törətsə də bunu Qazax və Axstafıya şamil etmək olmaz. Çünki son illər qarın az yağması bu bölgelerde dəmiyə əkinçiliyinin məhv olması ilə nəticələnib. İndi isə qarın yağması fermerlerin üzünü güldürüb. Ötən gündən yağan qar qərb bölgəsi istiqamətində təxminən 10 sm qalınlığında müşahidə olunur. Bu da o deməkdir ki, bu il bərəkət rəmzi kənd təsərrüfatı sahəsinə əsaslı dönüş edəcək. Məhz qarın yağmama səbəbindən 5 ildir qərb bölgəsində dənli bitkilərinin əkini olan taxıl bitkilərinin, yəni dəmiyə əkinçiliyində fermerlərin ərini quru yerdə qoymuşdu. Amma bu ildən ümid edək ki, bərəkət rəmzi olan qarın yağması həm də kənd təsərrüfatında yüksək bir canlanma əmələ gətirəcək. Qərb bölgəsi istiqamətində Tovuz, Qazax, Axstafa rayonlarının hər birində əkilən 1000 hektardan artıq dənli bitkilər qarın yağması səbəbindən məhv olub. Qışın quraq keçməsi kənd təsərrüfatının bütün sahələrindən öz təsirini göstərib. Bütün bunlara baxmayaraq, ötən gündən regiona yağan qar fermerləri sözün əsl mənasında sevindirib. Çünki quraq torpaqda sürətlə artaraq təsərrüfata qənim kəsilən gəmiricilər məhv olacaq. Dünki günü çox gözəl gündür. Qar bərəkət deməkdir. Yağmamanın səbəbi də yəni bütün xəstəliklərdir. Qarla əlaqədar həm sevinir, həm də ki xəstəlikləri yuyub aparır. Kənd təsərrüfatında bolluq deməkdir. Göllərin hamısı dolacaqdır, gözəl. Qar yağmaması o həşəratlardır. Birinci torpağın o qarın özünü canına çəkmək, oradan qidalanmağı məhsuldarlığa çox yüksək xeyirlidir. Bütün gəmiricilər bizi əkdiyimizdə demək olar ki peşman eləyirdi. Ancaq indi bugünkü günü faydasını görəcək bir qarın yağmağı, həm suvarmaya qarşı, həm o həşəratların ölməyinə, əkinə, tikinə, ağaçlara, hər şeyə xeyirdir. İllər sonra qarın yağmasına balacalar da sevinib. Vasif Vaqifoğlu, Rəşad Əliskəndərov, Nuşabə Hidayət qızı, Space Xəbər, Qazax, Axstafa.